Deputat Aqil Abbasın polis rəisi vəzifəsindən azad edilən oğlu Tuncay Abbas dövlət sərhəd xidmətində işə başlayıb. Tuncay Abbas dövlət sərhəd xidmətinə keçdikdən sonra ona ədliyyə polkovniki hərbi rütbəsi verilib. Onun hüquq xidməti ilə bağlı məsul vəzifəyə təyin olunduğu bildirilir. Heydər Əliyev Fondunun vitse-prezidenti, Aidiya İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyeva Bakıda əlilliyi olan şəxslərin çalışdığı Birgə və Sağlam İctimai Birliyinin təşəbbüsü ilə təsis edilən ilk inklüziv kafe Kaşalata kafedə olub. Leyla Əliyeva bununla bağlı rəsmi Instagram hesabında paylaşım edib.